Bakıda Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı münasibəti ilə təşkil edilən Qış Bayram Yarmarkasına 500 fermer və qida istehsalçısı cəlb olunub. Nərimanov, Yasamal, Binəqədi, Suraxanı və Abşeron rayonlarında qurulan yarmarkalar dekabrın 30-una dək fəaliyyət göstərəcək. Cəlb edilən fermer və qida istehsalçılarının məhsulları yarmarkalara pulsuz çatdırılır. Qiymətləri isə fermerlər özləri müəyyən edirlər. Şəhərimizin sakinləri 5 nöqtədə təşkil edilən yarmarkalara gəlib, həm ailə, demə, bayram münasibəti ilə ailə büdcələrinə qənaət edərək yüksək keyfiyyətli yerli istehsal məhsulları əldə edə bilərlər. Eyni zamanda yerli istehsalçılarımızı öz satış alışları ilə dəstəkləmiş olarlar.